Salam əziz izləyicilər. Bugünkü gündə mən istəyirəm sizə bir aktual bir problemdən izah eləyəm. Bu tam əng və çənədə diş olmadığı vəziyyətdə, yəni tam çıxan protezlər ki, hazırlanır. Onlara alternativ olaraq başqa bir iş sizə göstərim. Deməli, bu vəziyyətdə biz əng və çənədə hər bir çənədə 4 implant fiksasiya etməklə həmin bu konstruksiyanı qura bilirik onların üzərində. Bu rengində görsəndiyi kimi 4 yuxarı, 4 aşağıda implant fiksasiya eləmişik. Və həmin işlərdən biri də burada mən sizə göstərmək istəyirəm. Deməli, burada masa üzərində 2 dənə fərqli olan bir iş var. Bu mulyajdır, hansı ki bu isə canlı işdir, hansı ki biz işləyirik. İşi yekunlaşdırmışıq. Deməli, bu konstruksiyanın özəlliyi budur. Buna doldurbar deyilən bir konstruksiyadır. 4 implant üzərində bağlanır və bu şəkildə protezin içində də gördüyünüz kimi qıfıllar var. Bu pasiv qıfıllardır. Bu stabil fiksasiya olunur. Bu işi mən sizə əsas göstərmək istəyirəm. Burada biraz fərqlidir. Burada da doldurbardır. Burada hətta bu 3 implant üzərində qurulub. Bunu çənədə 3 və yaxud da 4 implant üzərində qurmaq olar. Bu konstruksiyanın fikir verdiyiniz kimi 2 dənə aktiv qıfılı var, 2 dənə pasiv qıfılı, hansı ki protezin içində də olduğu kimi onun bağlayıcısı var. Metal konstruksiyadır, içində qıfılların bağlayıcısı. Həmin bu vəziyyətlə bu fiksasiya olunur, bu sabit bir vəziyyətdə qalır. Yəni, istər əng, istər çənədə fərqi yoxdur. Bunların bir başqa böyük üstünlüyü də var ki, əngdə iş gördüyü zaman ehtiyac olmur bütün damağı bağlamaqda, yəni damaq açıq qalır. Yediyiniz hər bir yeməyin tamını hiss eləyəcəyiniz hər bir şey və sərhədləri qısalır bu protezin. Təbii ki, maddiyyət də burada bir önəmli rol oynayır. Çünki biri var ki, 8 implant əkilir, 8 implant üzərinə körpülər yığılır və yaxud da bu 4 implant, 3 implant üzərinə bu konstruksiya qurulur. Orada çox böyük fərq var.